Əzizlərcə, yenə də sizə Xırdalanda belə ev təqdimatına gəlmişəm. Evimiz Qubçalıdır. Bax, belə özünə həyət sahəsi var. Evdən də çıxan kimi marşrutu görürsüz. Evimiz Qubçalıdır. Üstü bağlıdır, belə bir həyəti var. Çox normal deyil də paltar zad asmaq üçün. Daxil olduq, bizi burada qarşılayır belə bir geniş qonaq otağı. Evimiz əşyası satılacaq. Bəzi əşyalar qalmaqla. Deyək ki, burada qalacaq əşyalar. Özü kombi sistemidir evimiz. Kombisinə kimi var. Burada İran peçi qalacaq. Gördüyünüz kimi. Bu da yataq otağıdır evimizin. Burada da bir dənə yataq dəsti qalacaq. Qalan əşyalar hamısı çıxarılacaq. Evin yataq otağının bir dənə fortuşkası oradadır. Bir də öz həyətinə baxır. Deyək ki, bax tam olaraq göstərirəm pəncərəsi. Evimiz 41.500-ə deyilir. Təcili, çox təcili satılır. Gördüyünüz kimi geniş belə bir qonaq otağıdır. Məhəllənin tam olaraq asfaltdır qapısına kimi. Məhəlləsi tam asfaltdır. Evdən də çıxanda 119 marşrutunu görürsünüz. Burada isə bizi qarşılayır belə bir mətbəxi. Gördüyünüz kimi gir yaşadı. Pəncərəsi də məhəlləyə baxır. Burada isə belə bir geniş sanuzeli var. Həqiqətən də evimizin yeri əladır. Gir yaşı evdir, Qubçalıdır. Kim istəsə mənimlə əlaqə saxlaya bilər. 41.500-ə deyil, real alıcı olsa endirim olunacaq. İki otaqdan ibarətdir. Özünə məxsus belə də bir həyəti var. Onu da çəkib sizə göstərəcəm. Yəni bax belə bir həyətdir. Gir yaşı evdir. Kirayə də versəz 350 manata alıb həmən günü vermək olar. Kim istəsə mənimlə əlaqə saxlaya bilər. Sənəddə Qubçadır. Sağ olun.